bir qonağımız var. O da milli səs yarışmasından bizə tanış simadır. Gəlin, onun üçün də gözəl bir instrumental səslənsin. Babək Hacıyev bizimlə bərabərdir. Və indi istəyərdik ki, daha bir gözəl ifa dinləyək, Gülyaz xanım. İlə Babək, bizim alim müəllimin, alim Qasımov tələbəsi, Babək, familiyan Babək, mən Hacıyev, Babək Hacıyev, bəli. Gözəl səsi var Babəyində, inanın bugün elə bizim qonağımız sayılır, sizin bizim qonağımız sayılır, verilişimizin. Bilirsiniz, mən bilirəm ki, əvvəldəncə... Biraz açılışı bizim gözəl bir kollektiv bəli açılışı elədi. Yəni bu verilişin məhz xüsusiyyətidir ki, hər zaman nəğməli qonaqlarımız olur. O cümlədən ilə Babək də bugün gözəl səsi ilə inşallah bizi sevindirəcək. Asif Zeynalda təhsil alır. Bəli, gözəl istedadlı. Çox sağ olun müəllimə. Təşəkkür edirəm Fariz, çox sağ ol. Fürsətdən istifadə edib Dünya Azərbaycanlarının Həmrəliyi Günü və yeni təqvim ilə münasibəti ilə xalqımızı, dövlətimizi, cənab prezidentimiz başda olmaqla Allah bütün Azərbaycan xalqını qorusun. Hal-hazırda bu soyuqlu havada bizi qoruyan Allah ordumuzu qorusun. Və bir gözəl mahnı da inşallah sizlər üçün gəlsin. Buyur, səhnə sənindir. Dostlar arasında
Bu alqışlar sənin üçün səslənir. Babək, təşəkkür edirik bu gözəl ifaya görə. Çox gözəl mahnılarımız var. Sağ ol, bizim milli musiqilərimizi ümumiyyətlə əvəz eləyəcək. Çox gözəl. Yoxdur da musiqilər, sədalar. Gözəl də, həqiqətən gözəl mahnı seçimi eləmişsən. Azərbaycan oğluyam. Qızlar oxuyanmır da, neyini? Çox gözəl mahnıdır. Babək, biz sizi tanıdıq milli səs yarışmasından. Necə gedir milli səsdən sonra? Əlbəttə ki, mikrofonu danışa. Fəaliyyətinizdə hansı yeniliklər var? Əlbəttə ki, bu bir şans idi. Yəni, milli səsdə bütün iştirakçıların hər birinə uğurlar arzulayıram. Başda da qardaşımız başda olmaqla, hal-hazırda ifasını çox bəyənirik, ailəlikcə baxırıq. Yəni, bu o demək deyil ki, yəni, həyatda uduzmayaq. Ancaq həqiqi mənada... O uduzmaq deyil ki, o bir xalq səni tanıyır, əlbəttə, görür, səsini dinləyir. Ancaq həqiqi mənada milli səsin mənim üçün yəni, çox böyük bir əhəmiyyəti var. Və əlbəttə ki, o layihəyə qoşuldum deyim, bu günlərim sizin qonağınızam. Bəli, təşəkkür edirik. Bax, görürsünüz, deyə bir qapı bağlanar, digər qapı açılar. Əlbəttə ki. Nə iş olarsa xeyrə olar. O yarışmada olanda da həmişə bildirirdik. Çünki biz özümüz də məyus oluruq hər hansı bir iştirakçı ayrılanda. Çünki hər kəsin arzuları var, hədəfləri var və s. Deyirik ki, yəni yarışmada qalib olmaq hər şeydən vacib, belə deyək də, faktor deyil. Çünki o qədər biz yarışmalar izləmişik ki, onların qalibləri indi heç kim tərəfindən tanınmır, amma həmin yarışmada iştirak edib yarı yolda qalanlar hal-hazırda yarışmadan sonraki fəaliyyətləri ilə artıq xalqın sevgisini qazanmış böyük sənətçilərə çevrildilər. Fariz bəy, üzr istəyirəm, bir axt dedim, qeyd elədim, yenə qeyd edirəm. Biz gənclər üçün bizə bu şəraiti yaradan mən səhər verilişində də qeyd eləmişdim, yenə qeyd edirəm. Space kanalının rəhbərliyinə dərin təşəkkürümüzü bildirik. Babək bəy, siz də uzun illərdir ki, artıq məşğul olursunuz, öyrənirsiniz bu sənətin sirlərini. İstəyərdim ki, bu haqda danışaq. Ümumiyyətlə, nə vaxtdan kəşf elədiniz ki, bax, musiqiyə çox böyük həvəsiniz var və necə oldu, kim sizi yönləndirdi mahnıya, musiqiyə? Fahir bəy, çox sağ olun. Yaxın tutaq. Minnətdarımızı bildirik. İnanırsınız, bayaqdan müəllimə o qədər gözəl danışır ki, Allah sizi var eləsin. Fürsətdən istifadə edib bütün Asəs Zeynalının kollektivinə təşəkkür edir. Rəhbərinə, Nazım müəllim başlıq olmaqla mən də o məktəbin tələbəsiyəm. Və fürsətdən istifadə edib mən də bizim çox böyük sənətkarımız, alim müəllimə buradan salamlarımı, dəyəri Fərqanə xanıma salamlarımı çatdırıram. Faris, mən deyərdim ki, orta məktubda oxuyurdum. Yəni, çox böyük marağım var idi bu sahəyə, bu sənətə. Çox əziyyət çəkmişəm, düzün desəm. Yəni, bu səhniyə çıxana kimi çox əziyyət çəkmişəm. Çox şükür Allahın bugünkü gününə. Yavaş-yavaş bugün zəhmətin bəhrəsini bəli görürük. Əlbəttə ki, mənim üçün, mən xüsusən qeyd edirəm, əziyyəti olan hər kəsə çox sağ ol deyirəm, təşəkkür edirəm. Allah sizi var eləsin. Aha. İndi istəyirik ki, siz daha bir ifa səsləndirəsiniz. İcazə verirsinizsə, bir söz deyim, hal-hazırda bütün xalqımız bizi izləyir. Hər birini bir daha bayramı təbrik edirəm və eləcə də ekran qarşısında mənim üzr istəyirəm. Çoxsa iki oğul balam hal-hazırda izləyir. Salamlayırıq buradan balacadılar. Balacadılar da orada, yoxsa böyük. Balacadılar. Neçə yaşları var? Hərəsində bir mahnı bugün hədiyə eləyir. Təşəkkürlər. Böyük oğlumun üzr istəyirəm, Rızanın 13 yaşı bir yaxınlarda tamam oldu. Tunarın da isə 10 yaşının içindədir. Ay, maşallah, böyük oğlanlardırlar. Təşəkkür edirəm. Salamlayırıq buradan hər ikisini və onlar da yəni ki, böyük fərəh hissi ilə öz atalarını izləyirlər. Dəstəkləyirlər, hə, atalarını. Musiqiyə maraqlar var onların? Qismət. Aha, hələ ki, musiqiyə məşğul olmurlar. Hələ yox. O zaman buyurun, səhnə sizindir. Gəlim sən Azərbaycanım, aman doğma, vətənim sən Azərbaycanım. Yurdum yuvam əz, gəlim sən Azərbaycanım, aman doğma, vətənim sən Azərbaycanım.
vətənim sən Azərbaycanım. Anam doğma, vətənim sən Azərbaycanım. Yurdum yuvam, məskənim sən Azərbaycanım. Anam doğma, vətənim sən Azərbaycanım. Məskənim sən Azərbaycanım. Anam doğma, vətənim sən Azərbaycanım. Yurdum yuvam, məskənim sən Azərbaycanım. Anam doğma, vətənim sən Azərbaycanım. Təşəkkürlər Babək Hacıyev. Bəli, çox sağ olun bu gözəl ifaya görə. Bu mahnı sevirəm də. Çox sevirəm. Mən orta məktəbdə oxuyanda. Buyurun, əyləşin Babək bəy.